bir neçə il bundan qabaq, ondaki bizim hələ torpaqlarımız alınmamışdı, işğal altındaydı. Bizim dini qurumlarla iş üzrə dövlət komitəsinin təşkil etdiyi bir tədbir var idi, ruhani idarəsindən bir yerdə. Biz o vaxtı bir neçə il bundan qabaq getdik Ağdama. Ağdam'da, Quzənlidə, Çəmənlidə tədbirlərimiz oldu və orada biz müəyyən filmlər nümayiş olundu. Mən onu qeyd eləyə bilərəm ki, mən baxmayaraq Qubalıyam. Azərbaycanın hər bir görüşəsi mənim üçün Qubadır. Hər bir görüşəsi mənim üçün doğmadır. Baxmayaraq ki, mən Qubada doğulmuşam, Qubada böyümüşəm, amma Azərbaycanın ən ucqar kəndi də mənim üçün doğmadır. Mən orada keçirdiğim hisleri mən bir ay özümə gələ bilmədim. Elə bildim, həqiqətən mənim doğrudan da torpağım, Qubamı işgal ediblər. Elə bildim ki, o dağılan evlər mənimdir, o əsirlər, o şəhidlər. Bir an mən yaşadım, mən o stresdən çıxa bilmədim. Biz orada olduq və çox ağır təsir elədi bu təsirat mənə. Və inanın Allah, biz gecə namazlarında, bütün Ramazan ayının müqəddəs günlərində, bütün kürsülərdə ancaq bir duamız var idi ki, ilahi, bu qələbəni bizə yaşat. O torpaqlarımız azad olunsun. Biz onu yaşadık, elhamdülillah. Allah Teala buyurur, ud'uni istəcim ləkum. İstəyin məndən, əta eləyim sizə. Həqiqətən döyülən qapı açılar. Allah'ın qapısını döydük və o qapı üzümüz açıldı. Büyünləri Allah Teala lütf elədi, inayət elədi ki, bu qələbə, bu zəfər bizə nəsib oldu. Və mən sonradan, yəni bu yaxın bir müddətdə Cənab Şeyx Həzrətlərinin rəhbərliyi ilə biz Ağdam şəhərinə getdik ziyarətə. Birinci Ağdama getdik və ondan nə qədər sonra biz Şuşaya getdik. İnanın, o sevgini biz dinlə ifadə edə bilmərik. Məqlubiyyət də dövründə yaşamışıq biz. O məqlubiyyətin keçirdiğimiz o çox ağır təsiratı ifadə edə bilmərik. Ya da o zəfərin bizə verdiği sevinci dillə ifadə edə bilmərik. Mən orada gördüm ki, yəni insanlar həqiqətən ancaq üstünlük verir gözyaşını. O sevinç gözyaşını. Biz dua eləmişdik. Allah o sevinç gözyaşlarını biz yaşayaq. Və onu biz istəyir Ağdamda məscidin qabağında orada azam veriləndə dedi. İlahi şükür sənə. Bu böyük bir nimətdir. Bunu nəsib elədin. Və Şuşada həmçinin, həmin gəlib o mənzərəni gördük, o məscidləri gördük biz. Ki Allah Teala onu bizə qaytardı. Bütün biz bunlara görə ancaq şəhidlərimizin ruhuna minnətdarıq. Bilirsiniz, adətən deyirlər ki, qan torpağa qarışanda belə olur və yaxud falan. Yox, mən bunu bir ilahiyyatçı kimi, mən bunu bir din adamı kimi belə deyərdim ki, insanı yaşadan qandır. Xalqı, kütləni, milləti yaşadan qandır. Qan olmasa insan yaşaya bilməz. Şəhidlər öz qanlarını xalqın qanına köçürdülər bu şəhadətlə. Şəhidlər öz qanlarını xalqın qanına köçürdülər. Şəhidlər xalqı yaşatdı və o qanla da bugünləri xalq o şəhidləri əbəd olaraq yaşadacaq. Birinci Qarabağ müharibəsi dövründə çox qəribə hallar var idi. Yəni biz o şəhidləri evlərə apara bilmirdik. O 93-cü il, 92-ci il, ondan biraz qabaq, biraz sonraki illərdə çox ağır bir devirlər idi. Hətta dəfələrlə olub ki, hansısa şəhidi biz Ərdəbil məscidində yuğurduq, kəfənləyirdik, onları gəlib aparırdılar. Onların namazlarını qılırdıq, dəfinlərində iştirak edirdik. Bütün şəhidlərin hamısının, Qubada nə qədər şəhid varsa, onların dəfin mərasimində hamısını özüm iştirak eləmişəm. Elə vaxt olurdu, gəlib o şəhidi oxşadırdı başqasına, öz şəhidinə alıb aparırdı və gecə görürdü ki, yox, bu şəhid bunun deyil, onun oğlundan xəbər gəldi, salamatdır, balnisadadır və yaxud hansısa bir xəstəxanadadır, qospitaldadır. O şəhidi götürüb də onu başqa yerə yox, ümid qapısı, inam qapısı kimi onu məscidə də getirmirdi. Alıb mənim evimə gələrdilər ki, bu şəhid bizim deyil axundur. Yəni, mən onu gecələ durub götürüb getirərdim onu məscidə. Yəni, gözləyərdik ki, o şəhidin yiyəsi tapılsın və biz onu onun evinə təhvil verək. O ağır günlər olub. Bizi o şəhidi alıb o qapıya aparanda elə vaxt olub ki, biz ictimaiyyətlə bir yerdə rayon rəhbərliyinə bir yerdə olmuşuq. O kənd, o ailə hücum edib bizə. Amma baxın görün insanlarda 30 il müddətində nə qədər böyük formalaşma getdi.
ve şehadet ameli insanlara açıqlandı ve aşılandı. Vətənpərvərlik. Çünkü İslam Peygamberi buyurur, hubbul vətəni minəl iman. Vətəni sevmek. Yani o vətən, torpaq yolunda şehit olmaq. Bu anlamı biz 30 ildə biz din xadimləri mənbərlərdə, kürsülərdə, cümə xütbələrində insanlara çatdıra bildik. Gecə gündüz dualarımız, məqsədimiz, hədəfimiz bizim bu olub ki, torpaqlarımız azad olunsun, məscidlərimizdə azan verilsin. İşğal olunmuş torpaqlarımızda Azərbaycan bayraqları dalgalansın ve bunu Allah Teala nəsib elədi. Biz yaşadık ve gördük, məğlubiyyəti de gördük, qalibiyyəti de gördük ki, bu son 200 ildə Azərbaycan tarixində olmayan, analığı olmayan birinci bir zəfəriydi, böyük bir qələbiydi bu. Bu bizim qan yaddaşımızdır, bu bizim tariximizdir, bu bizim əcdadımız, kökümüzdür. Biz o dövrü də yaşamışıq və bu dövrü də görmüşük və amma bu ikinci Qarabağ şəhidlərinin mərasimində, yəni anaları biz görürdük ki, öz şəhid balasın çox böyük sevgilə, sayğıla, Allahın lütfi, Allahın rəhməti kimi qəbul edirdi onları. Biz o cür onları biz aparıb evlərinə təhvil vermişik. Çox düzdə əziyyət çəkmişik. O evi, o şəhidi aparıb evə çatdıranacaq. Çünki bizim o birinci Qarabağ müharibəsində olan hadisələr beynimizdə qalmışdı. Nə qədər də olsa ananın qəlbinin meyvəsidir bu. Ananın arzusu, ananın istəyi, ananın diləyidir. Və o anaların qabağında biz baş əyirik ki, onlar oğul verib torpaq alıblar. Və bugünləri də biz o şəhidləri böyük hürmət ehtiramla anırıq. Onların bütün dəfin mərasimləri yüksək səviyyədə qeyd olunub, həm devlet tərəfindən, həm bizim bütün bölgənin din xadimləri çox böyük qayğı diqqətlə şəhid ailələrinə yanaşırlar, onlara mənəvi dayaq olublar və şəhidlərimizin mərasimləri, məclisləri, İslam adət ənənələrinə uyğun şəkildə həyata keçirilib. Şəhadət məktəbi İmam Hüseyn əleyhissalamdan gələn bir məktəbdir. İkinci Qarabağ müharibəsi, bu 44 günlük müharibə, mən deyərəm ki, ümumi gənc nəsil üçün canlı bir məktəb idi. Canlı bir məktəb idi, böyük bir məktəb idi. Bizim o dövrdə gecəmiz, gündüzümüz olmadı və elə vaxt olurdu, qar, yağış, boran, baxmırdıq ona, gedirdik o şəhidlərin dəfnində, insanların axını. Yani biz deyə bilmərik, bizim 10 minlik ordumuz var idi. Bizim o vaxtı 9 milyonluq bizim ordumuz var idi. Qadınlı, kişili, böyüklü, kiçikli, ay onun nə bilim, xidmətə yaşı çatır, çatmır, fərq eləməz. Çünki insanların içində bir istək, bir sevgi, ruh var idi, inan var idi, iman var idi və o iman, o istək şəhadətli ordularımızın, günləri, müzəffər ordularımızın bizim səyi nəticəsində və Ali Baş Komandanın çox müdrik siyasəti nəticəsində, umum dünya səviyyəsində apardığı müdrik siyasət nəticəsində böyük inam, əzm burada nümayiş olundu və bu bizim, yenə deyirəm ki, böyük bir nailiyyətimiz idi. İnsan gərək elə yaşamalıdır ki, yaşadığı müddətdən sonra o evdən yox, eldən getməlidir. İkinci əbədi həyatı insan öz əməllərinə yaşamalıdır. Baxın, yəni Məhəmməd Füzuli Allah rəhmət eləsin az bir müddət ömür yaşayıb amma görün neçə yüz illərdir bu tarixdə yaşayır. Və peyğəmbərimizi götürəndə 63 il yaşayıbsa 1400 ildə o yaşayır və yaşayacaq, qiyamət icanda yaşayacaq. Yəni insan həyatda elə yaşamalıdır ki, o xalqın qəlbində heykəlin qoymalıdır, yaşamalıdır və tarixdə iz bıraxmalıdır. Biz bir din xadimi olaraq bu prinsiplər üzərində həyat tərzimizi qurmuşuq və işlədiyim o müddət ərzində çalışmışam ki, insanların içində biz məhəbbəti nümayiş eləyək, insanlar bir-birinə məhəbbətli olsun, insanlar bir-birinə qayğıkeş olsun, diqqətçil olsunlar. Yəni, İslam dinində ən önəmli əməllərdən biri budur ki, sən namaz qıl, oruç tut, amma dilin acı olsun, qəlb qır, insan haqqına gir, insana böhtan at, insanlara qiymət verən, dəyər verən Allahdır, bəndə deyil. Ona görə bir gözəl orada fikir var, anlamı var. Deyir ki, bir insan 70 il ədəblə ömür nümayiş edir və bir səhv olur həyatda. Və bu xalqın xidmətində olub, müəyyən işlər olub, xırda bir səhvə olub və insanlar o xırda səhvə görə onun bütün əməlləri 70 illiğini silib atırlar.
Amma Allah, bir günleri biz istahiş elədiğimiz məbud, o Allah bizden ne gözləyir? 70 il, 80 il, 90 il ömür verir ki, o müddət ərzində günahlar, səhvlər, tuğyan, hədyanlarımız olub bizim. Və bu müddət ərzində bir dəfə Allah'ın bir xırda əməlimiz xoşuna gəlirsə, Allah bizi o əmələ görə o 90 illik günahımızı bağışlayır. Amma insan bir xırda əmələ görə 70 illik sənin gözəl əməllər bir silib atır. Ona görə insanlara yox, Allah'a xatir iş görmək lazımdır. Allah'a xatir iş görəndə biz bu prinsip üzərində iş qurmuşuq ki, Allah'a xatir atılan addım əbəd olur. Həm o dünya üçün, həm bu dünya üçün. Allah onu xalqa sevdirir. Xalqı sevdirmək üçün özünü eləyirsənsə o alınmayacaq. Allah üçün elə, Allah onu xalqa sevdirəcək səni. Və biz cəhd eləmişik ki, bax, işlədiyi müddət ərzində mən bir 300-dən yuxarı narkomaniya və alkoholizmə, yəni əsrin bəlası sayılan bu bəlaya mürtəkib olan insanları biz yola qaytarmışıq. Bu günləri məscidlərimizdə demək olar ki, onlarla bu cür insanlar saf niyyətlə, saf əqidə ilə, böyük ruh yüksəkliyi ilə, böyük saf ruhla Allah ibadət edirlər. Onlar o pis vərdişlərdən uzaqlaşıblar. Və ondan əlavə ailə və nikah pozğuntuluqlarının, yüzlərlə ailə və nikah pozğuntuluqlarının biz qarşısını almağa cəhd etmişik və buna nail olmuşuq. Ondan əlavə nə qədər kimsəsiz, imkansız insanlar olublar, gəlib bizə müraciət ediblər. Onların dəfinlərinin təşkili və bir çox insanların toy mərasimləri ki, imkansız adamlar olublar. O və yaxud bizim dinimizdə sünnət deyilən bir ənənə var. Və biz o imkansız uşaqlar ki var, onların sünnətini, biz sünnət mərasimini təşkil eləmişik dəfələrlə. İmkansız, kimsəsiz ailələrə köməklik eləmişik. Qaçqın və köçkünlərin həmməşə uzun illər yanında olmuşuq, dayaq olmuşuq. Və ən çox Əhl-i Beyt məsumlarımızdan hədis var, buyurur ki, xalqın sizə ehtiyacı varsa bu Allahın lütfüdür. Xalq əgər sizin yanınıza müraciətə gəlirsə, onların müşküllərini həll eləyin. Allah Teala buyurur ki, biz Qur'anı sizə şəfaət olaraq göndərmişik. Hər bir dərdin dərmanı, hər bir müşkül işin həlli Qur'andadır. Və biz istəmişik ki, həyat tərzimizi Qur'an üzərində quraq və məsumların həyat tərzi və onların hədisləri üzərində quraq və buna da böyük nəticələr əldə eləmişik, böyük nailiyyətlərimiz olub. Bu çox bizim üçün önəmlidir. Bir insan ki, uşaqlıqdan əgər Qurana, dinə bağlanarsa, Əli əleyhissalam buyurur ki, o insanın və İmam Sadiqdə nə hədisi var? O insanın əti qanı Qurana qarışar. O insanın əti qanı Qurana qarışar. Və insan ən ömdə öz-özlüğündə fikirləşməlidir ki, xalq məndən nə istəyir və mən xalqdan nə istəyirəm? O məhəbbəti, sevgini xalqa insan verməlidir və o sevgini də almalıdır və qazanmalıdır. Biz bu nailiyyətlərə görə, yaşadığımız həyata görə, elədiyimiz xırda əməllərə görə Allah'a çox-çox təşəkkür edirik ki, Allah Teala bunları bizlərə nəsib eləyib. Biz xalqın içində olmuşuq, kütlənin içində olmuşuq. Həmişə bu böyük qırğınların, böyük qarşı durmaların, xoşa gəlməz halların qarşısında durmuşuq və həyat tərzim mənim istəyir respublika səviyyəsində, istəyir rayon səviyyəsində, istəyir bölgə səviyyəsində bütün ictimai tədbirlərin hamısında demək olar ki, mən yaxından iştirak eləmişəm və bizim aşura mərasimlərində tələsamiyyə xəstəliyinə tutulan insanlara qan köçürmə, həyat vermə. Bu sahədə də bizim çox böyük xidmətlərimiz olub ki, insanlara həyat vermək çox önəmlidir, ruh vermək önəmlidir. Din xadimləri bilinsin ki, fəqət aşdan, bozbaşdan ibarət deyil. Onların xalqın, millətin içərisində xidmətlər olub, zəhmətlər olub və mən bu günləri istifadə edib bu gözəl efir vasitəsilə bizim xalqımıza Allahdan xoş günlər, can sağlığı arzulayıram və bayaqları qeyd elədim, oğul verib torpaq alan analara, qəlbinin meyvəsini verib torpaq alan analara Allahdan səbir arzulayıram və qazılarımıza, onlar ki bədən əzalarını itiriblər, dəyərli, qiymətsiz bədən əzalarını itiriblər, Allahdan onlara şifa arzulayıram və bu xəstəlik ərəfəsində biz böyük bir imtihan yolu keçdik. Artıq bir neçə il
pandemiye döründü oldu. Hastalarımız oldu bizim. Ondan sağalanlar da oldu. Dünyasını değişenler de oldu. Allah o dünyasını, o hastalığına dünyadan gelenler de şahit kısmındadır. O hastalığına. Onlara da Allah'tan biz rahmet dileyirik. Ve bugünleri evlerde, içerimizde bizi dinleyen her bir kez olabilir. Onun da bir haceti var. Onun da bir isteği var. Allah Teala bütün hastalarımıza şifayı acil inayet eylesin. Ordularımıza müzefferiyet. Galebe arzuluyoruz. Bu zaferimiz bizim daim olsun. Ve en önde Allah'tan her ibadette, itaatte bizim duamız bundan ibaret ki Hudavendi Alem devletler içinde devletimizin başını uca eylesin. Bayraklar arasında Allah Teala bayrağımızı uca eylesin. Allah Teala gelecek günlerimizi geçen günlerimizden daha hayırlı eylesin. Ben bir daha halkımıza öz sevgi dolu salamlarımı getiririm, öz değerin teşekkürümü bildiririm ve bugünler yine dirəm bize vaxt ayırıp dikkat gösterdiğimize göre bu kanalın bütün rehberliğine, bütün işçilerine, emekdaşlarına ve o cümleden bizi bu efir vasıtasından izleyen her bir tamaşaçıya öz değerin teşekkürümüzü bildiririk. Vesselamu aleykum ve rahmetullah ve berekatuhu.